Balman Şekerler Qrupunun rəhbəri Mübariz Mənsumovun Türkiyədə həbs edilməsinin SOKAR'la əlaqələndirilməsi daha əvvəl bildirdiyimiz kimi tam əsasız bir yalandır. Bunu SOKAR Prezidenti Rövnə Qabdullayev deyib. O, Türkiyə Cümhuriyyətinin məhkəmə sisteminə heç bir zaman müdaxilə etmək səhətində olmadıqlarını bildirib. Biz məhkəmələrə müdaxilənin mümkün olmasına inanmırıq. SOKAR Mübariz Mənsumovun həbs edilməsinə səbəb olmayıb. Ümumiyyətlə, bu bizim maraq dairəmizdə deyil. Məhkəmənin ədalətli hökum verəcəyinə inanırıq. Abdullayev həmsinin Palmaliyə qarşı 2018-ci ildə Londonda və Dubayda arbitraj məhkəməsinin qərarı ilə araşdırmalar başlandığını deyib. Məqsədimiz odur ki, Palmal Azərbaycan dövlətinə olan 100 milyonlarla borcu qaytarsın. Ümid edirik ki, Türkiyədə onun haqqında ədalətli qərarlar veriləcək.